Kaliforniyanın El Kahun şəhəri doğma vətənləri İraqdan uzaq düşən minlərlə xalqın ikinci yurdu sayılır. Şuf nəfsən əntə muayişə bi Amerika. Yəni الاكل العراقي siz burada özünüzü Amerikada deyil İraqda hiss edirsiniz. Buranın abu havası, yeməyi, dostlar. Hətta küçədə gəzərkən ingilis dilində danışmağa ehtiyac yoxdur. Yaxın Şərq Rifah Assosiasiyasının 2016-cı ildəki hesablamalarına əsasən bildirilir ki, onlar Birləşmiş Ştatlarda yaşayan 150 minə qədər xalq xristianları arasındadır. Onların çoxu Michigan və Kaliforniyada məskunlaşıb. Onlardan bəziləri Kaliforniyadakı icmaya özləri ilə iş təcrübələrində gətirib. Mən İraqda da zərgərliklə məşğul olurdum. Amerikada da eyni işi görürəm. İraqlıların böyük icması buradadır və işim çox yaxşı gedir. Çünki İraqlılar qızılı, ələxsus 21 karatlı qızılı sevir. Kərəm Xızeyr İraqda həyatlarının yaxşı olduğunu, lakin İslam dövləti yaraqlılarının onlara qaçmaqdan başqa seçim qoymadığını deyir. Buradakı hər bir İraqlı dərin yara alıb. IŞİD bizim şəhərimizi xarabalığa çevirdi. Biz Mosuldanıq və biz hər şeyimizi qoyub gəlməli olduq. İraqdan qaçdıq, indi Amerikadayıq. Mosuldan minlərlə kilometr uzaqda olan xalq xristianları indi burada öz adət-ənənələrini, tarixlərini yaşatmaq üçün bir araya gəlir, bir yerdə musiqi dinləyir, bir yerdə ibadət edir. Vətənlərinə məcburi olaraq qaçan bu insanlar mühacir icmalarında birlikdə olmağa çalışır.